Bugün Misir Ərəb Respublikasının Azərbaycandakı səfirliyinin Mədəniyyət və Təhsil Əlaqələri Mərkəzində Misir Ərəb Respublikasında keçirilən Misir Dünya Uşaqlarının Gözündə mövzusunda rəsim müsabiqəsində uğur qazanan Azərbaycanlı gənc istedadların mükafatlandırma mərasimi keçirildi. Misir Ərəb Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfirinin də iştirak etdiyi mükafatlandırma mərasimində Misir Ərəb Respublikasının Azərbaycandakı səfirliyinin mədəniyyət ataşəsi, Misir Mədəniyyət və Təhsil Əlaqələri Mərkəzinin müdiri Əhməd Sami Əl-Aidi Misirdə hər il ənənəvi olaraq keçirilən bu beynəlxalq rəsim müsabiqəsinin məqsəd və əhəmiyyətindən danışaraq bildirdi. Bu müsabiqə iki xalqın mədəni oxşarlığının göstəricisidir. Artıq ənənəyə çevrilən və 26 ildir mütəmadi keçirilən bu beynəlxalq müsabiqədə 140 ölkədən 4-18 yaş arası uşaqlar iştirak edirlər. Müsabiqənin məqsədi müxtəlif ölkələrdən olan gənc istedadların Misirin tarixi, müasir vəziyyəti və gələcəyini öz təxəyyüllərində canlandıraraq rəsmlərdə ifadə etməsidir. Mənim üçün çox şərəfdir ki, siz ilk təşkil etdiyiniz büyük beynəlxalq kampanya Misirdə də iştirak edib və mərkəzin vasitəsilə təxminən 37 əsər göndərilmişdi və 37 əsərdən 5 əsər layiqincə qalib oldu. Mən öz təşəkkürümü bildirirəm. Həqiqətən biz qeyd etdiyimiz müsabiqə Misir Dünya Uşaqların Gözü ilə müsabiqəsi 140-dan çox ölkə, yəni uşaq iştirak ölkədən uşaqlar iştirak eləyirlər və bu 140-dan ölkə Azərbaycan 7 yer. Bu çox böyük bir hadisə, böyük hadisədir və mənə elə gəlir ki, bu yəni bizim üçün və Azərbaycan və Misir arasındakı əlaqələr mənə elə ki, çox möhkəm edir. Müsabiqədə iştirak edən Nizami rayon Uşaq Gənclər Yaradıcılıq Məktəbinin 7 nəfər gənc istedadı Misir Ərəb Respublikasının Mədəniyyət Nazirliyi tərəfindən 3 qızıl, 2 gümüş medallı və sertifikatlara layiq görüldülər. Güzel kız maşallah.